Çilidə Atakama səhrasının cənub liman şəhəri Kogimboda yağış nadir haldır. Burada orta hesabla ildə 50 mm yağış yağır. Onların işi dumanladır. Təsərrüfat mühəndisi Pedro Hernandesin dediyinə görə, onluqların quraqlığı və su təchizatının məhdud olan bir ərazi üçün bu duman tələləri əsir qurtuluş olub. Onlar su imkanlarına malik olmayan icmalardır. Buna görə də duman tələləri onlara əvvəl edə bilmədikləri kənd təsərrüfatı fəaliyyətlərinə kömək edir. Duman təpələr üzərində sürünən kimi butorlar kollektora düşən su damcılarını tutur. Yeni zeytunluğa kifayət olacaq qədər su toplanır. Bu, fermer Ricardo Alvarez üçün uzun bir qurtuluş olub. Məncə bu, bizim gözlədiyimiz gözəl bir şeydir. Çünki bundan əvvəl biz keçid təsərrüfatı ilə dolanırdıq. O illər çox çətin idi. Mal qara yaşayış üçün bir o qədər də köməkli etmirdi. Bu isə oğullarımızın iş üçün şəhərlərə köçməsinə səbəb olurdu. Bu zeytunluq layihəsi bizim üçün bir fürsət oldu. Alvarez deyir ki, zeytunlar növbəti nəsillərin gələcəyini təmin edib onun icmasının xilası ola bilər. Alimlər bu duman kombaynlarının daha yaxşı işləyə biləcəyini söyləyirlər. Jonathan Borieco bildirib ki, bu kombaynlar tordan hazırlanırlar. Tor çox böyük olanda su damcıları torun dəlikləri içərisindən keçir. Kiçik olduqda isə dəliklərin üzərində yığışaraq suyun keçməsinə mane olurlar. Beləliklə, biz hər halda itiririk, odla su arasında qalırsan. Voryeko və onun həmkarları yelpiyə bənzər torları daha da təkmilləşdirirlər. Onların su damcılarının asanlıqla keçməsinə mane ola biləcək üfüqi simləri olmayacaq. Bu yeni tor şəbəkəsi əvvəlkindən 3 dəfə çox su çəkir. Toru daha yaxşı işlətmək üçün başqa bir üsul var. Elektrik enerjisi ilə istiqamətlərini dəyişməklə. Elektrik qüvvəsi sonra damlacıqların hərəkətini əsaslı şəkildə dəyişir. Küləş xətləri ilə hərəkət etmək əvəzinə, indi onlar elektrik cərəyanının ardınca gedirlər və bu damcıların daha böyük bir hissəsi kollektorlara yönələrək hasil olunur. Cərəyan açıldığında, çətin ki, hər hansı bir duman elektriklənmiş toru keçə bilsin. Varanasirin əsas məqsədi elektrikli soyutma güllələrindən dumanı toplamaqdır. Lakin Cənubi Afrikanın Cape Town şəhəri kimi suyun sözün əsl mənasında tükəndiyi yerlərdə bu yeni texnologiya suyun duzdan təmizlənməsi və digər texnologiyalardan daha ucuzdur.